Gəncə Dövlət Universitetində qlobal iqlim dəyişmələrinin canlı aləmə təsiri və onların aradan qaldırılması yolları mövzusunda elmi konferans keçirilib. Konferans COP29 və Yaşıl Dünya naminə həmrəyli yerinə həsr olunub. Öncə, Ulu Öndər Heydər Əliyevin büstü önünə gül dəstələri düzülüb, ümumili liderin əziz xatirəsi dərin ehtiramla anılıb. Dövlət himnimiz səsləndirilib. Elmi konferans Gəncə Dövlət Universitetinin 5-ci tədris korpusunda təşkil olunub. Konferans iştirakçıları ekologiyanın müxtəlif sahələrinə aid kitab və rəsim əsərlərindən ibarət sərgiyə baxış keçiriblər. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə ümumili lider Heydər Əliyevin və torpaqlarımızın azadlığı uğrunda şəhid olanların əziz xatirəsi yad olunub. COP29 və Yaşıl Dünya naminə həmrəyliyi ilinə həsr olunmuş videoçarx nümayiş etdirilib. Gəncə Dövlət Universitetinin Elm və İnnovasiyalar üzrə prorektoru, millət vəkili Pərvin Kərimzadə elmi konferansı giriş sözü ilə açaraq qonaqları salamlayıb. Bildirib ki, Azərbaycan xalqının və dövlətçiliyinin inkişafında misilsiz xidmətləri olan ümumili lider Heydər Əliyevin Respublikaya rəhbərliyi dövründə ölkəmizdə ətraf mühitin mühafizəsi, ekoloji tarazlığın qorunması, yaşıllıqların artırılması prioritet məsələ olmuşdu. Ümumili lider Heydər Əliyevin uzaq görən siyasəti bugün də görülən işlərdə rəhbər tutulmaqdadır. Azərbaycanda ətraf mühitin qorunmasına, iqlim dəyişmələrinin mənfi təzahürlərinin qarşısının alınmasına xüsusi önəm verilir. Ölkəmizin 2030-cu ilədək sosial-iqtisadi inkişafa dair milli prioritetlərindən birinin təmiz ətraf mühit və yaşıl artım ölkəsi kimi müəyyən edilməsi, işğaldan azad edilmiş ərazilərin və Naxçıvan Muxtar Respublikasının yaşıl enerji zonası elan olunması, Prezident İlham Əliyevin sərəncamı ilə 2024-cü ilin Yaşıl Dünya naminə həmrəyli ili elan olunması bu sahədə aparılan məqsədyönlü, ardıcıl dövlət siyasətindən xəbər verir. Pərvin Kərimzadə onu da bildirib ki, Azərbaycan hər zaman qlobal çağırışlara çevik reaksiya verən və özü də təşəbbüslərlə çıxış edən ölkələr sırasında mühüm yer tutur. Bu səbəbdən bu ilin noyabr ayında COP29-un Azərbaycanda keçirilməsi ilə bağlı qərar ölkəmizin dünyanın prioritet elan etdiyi yaşıl keçidin fəal iştirakçılarından biri kimi tanınması, həm də Azərbaycanın beynəlxalq aləmdə artan nüfuzunun göstəricisidir. Gəncə Dövlət Universitetinin Ekologiya və Təbiəti Mühafizə Kafedrasının müdiri Professor Sevda Əhmədova çıxışında işğaldan azad olunmuş ərazilərdə aparılan elmi tədqiqatlardan söhbət açıb. Bildirib ki, 30 il ərzində Ermənistanın işğalçılıq siyasəti nəticəsində Qarabağın flora və faunası məhv edilib. Kənd təsərrüfatı ciddi ziyan görüb. 44 günlük vətən müharibəsindəki tarixi zəfərimiz boz zonanın yaşıl zonaya çevrilməsinə imkan yaradıb. Professor Sevda Əhmədova Yaşıl Dünya naminə həmrəyli ili çərçivəsində təbiətin qorunmasına töhfə vermək, ətraf mühiti sağlamlaşdırmaq və yaşıllıqları artırmaq məqsədi ilə universitetdə keçirilən silsilə tədbirlərdən, maarifləndirmə işlərindən və tələbələrin iştirakı ilə ağac əkmə aksiyalarından danışıb. Elmi konfransda Gəncə Dövlət Universitetinin Botanika Kafedrasının müdiri, AMEA-nın müxbir üzvü Vaqif Novruzov, Bitki, Mühafizə və Texniki Bitkilər Elmi Tədqiqat İnstitutunun direktoru İbrahim Cəfərov, Gəncə Dövlət Universitetinin Azad Həmkarlar İttifaqı Komitəsinin sədri Afaq Qasımova, Kimya-Biologiya Fakültəsinin dekanı İsvəndiyar Alverdiyev çıxış edərək COP29 tədbirinin Azərbaycanda keçirilməsinin əhəmiyyətindən bəhs ediblər. Qlobal iqlim dəyişmələrinin canlı aləmə təsirindən və onların aradan qaldırılması yollarından ətraflı danışıblar. Elmi konferans plenar məruzələrlə davam edib.
Ümumdünya Təbiyyəti Mühafizə Fondunun Azərbaycan nümayəndəliyinin direktoru Elşad Əskərov, Azərbaycan Texnologiya Universitetinin Qida Mühəndisliyi və Ekspertiza Kafedrasının müdiri Professor Əhəd Nəbiyev, Əsraf Mühitin Mühafizəsi Kafedrasının müdiri Professor Elşad Məmmədov, Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin Torpaqşünaslıq və Agrokimya İnstitutunun dosenti Azad Kərimov, Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsinin əməkdaşı Elnur Həsənov, Azərbaycan Dövlət Aqrar Universitetinin əməkdaşı Mədinə Abuşova və Gəncə Dövlət Universitetinin Ekologiya İxtisasının tələbələrinin məruzələri dinlənilib. Konfransa dair dərc olunmuş materiallar qonaqlara təqdim olunub. Elmi konfrans başa çatdıqdan sonra ağac əkmə aksiyası keçirilib. Azərbaycan növbəti dəfə möhtəbər beynəlxalq tədbirə ev sahibliyi edəcək. Bu bir tərəfdən dünya ölkələrinin Azərbaycana olan etimadıdır. Digər tərəfdən Azərbaycan bugün artıq elə bir güclü dövlətdir ki, dünyanı narahat edən problemlər məhz Azərbaycanın mərkəzi olan Bakıda müzakirə olunur. Gəncə Dövlət Universiteti olaraq biz də bu tədbirə əlfəsində bu tədbirə dəstək olaraq Gəncədə məhz ekoloji problemlərin həlli üçün alimləri topladıq və bugün Gəncədə beynəlxalq konfrans keçiriləcəkdir. Burada iqlimin canlı aləmə təsiri və bu mənfi təsirin aradan qaldırılması yolları sahəsində alimlərimiz müzakirələr aparacaqdır. Konfransda Respublikamızdan və Respublikadan kənar gələn alimlər iştirak edirlər. Əminəm ki, Gəncə Dövlət Universitetinin təşkil etdiyi bu konfrans həm Yaşıl Dünya Həmrəyliyi çərçivəsində, həm COP29 ərəfəsində alimlərimiz üçün maraqlı və faydalı olacaqdır.